16 iyul 2022-ci il tarixində saat 17:00 radələrində Sədərək Ticarət Mərkəzində 9 və 10-cu sıralarda güclü yanğın başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti cəlb olunsa da, İçəridəki malları xilas etmək mümkün olmayıb. Yanğının nədən baş verdiyi hələ ki bilinmir. Faktla bağlı araşdırma aparılır. Mətanət Akifqızı, İnkişaf İnternet Televiziyası. Çox sağ olsunlar, yanıb qurtarandan sonra söndürdülər. Həmişəki kimi.